Ərmənistanda qeyri-rəsmi məlumatlar dolaşıb ki, Laçından yan keçən yeni yol işə düşəndən sonra hazırda Azərbaycanın nəzarətində olan Ağanuz kəndi Rusiya sülh meramlarının nəzarətinə verilə bilər. Çünki atəşkəs razılaşmasına görə Ermənistandan Qarabağa nəzərdə tutulan dəhlizin eni 5 kilometr olmalıdır. Ermənistanda hesab edirlər ki, həmin 5 kilometr yeni çəkilən yol üzündə keçərlə olanda Ağanuz kəndi yeni dəhlizin ərazisinə düşə bilər. Azadlıq Radiosunun Erməni xidməti yazır ki, Qarabağdakı qondarma Erməni rejiminın nümayəndəsi Hayk Xanımyan hesab eləyir ki, Ağanuz kəndi yeni dəhlizin ərazisinə düşdüyündən Azərbaycanın nəzarətində olmayacaq və Erməni sakinləri ora köçürməyəcəklər. Amma ardınca özü də həmin ərazidəki kəndlərdə yaşamağın mümkün olmadığını bildirir. Buna cavab olaraq ə haytanvumam Orvadçi aşarış məntəqələri Azərbaycanın nəzarətində deyil. Dəhlizin ərazisinə düşür. Amma ordakı bütün kəndlər dağıdılıb. Qeyd edək ki, həmin ərazidə Ağanusla yanaşı Lasının Fətəlipey və Mığı dərə kəndləri də yerləşir. Ağanusdakı keçmiş Ermənizm masının rəhbəri Artak Abramyan da bunu mümkün saymır. Çəkm havatom Allah havastı və bu endən çıxar. 2 il əvvəl araq. Gəlin özümüzü aldatmırıq. Bu real deyil. 2 il əvvəl deyirdik ki, Zabuq da bizimdir və bizə qalacaq. Necə təsəvvür edirsiniz? Azərbaycan öz kəndini bizə verəcək. İnanmıram. Azərbaycan bu gün Laçında məscunlaşmış ermənilərin oradan çıxmasını istəyir. Ermənilərin Ağanus və ya qonşu miqdarıda qalıp yaşamasına imkan verəcək. Allah havastı var. Hayır, gənan Ağanusum, Qaməğvazorum öaprə. Həlalık qalasından yan keçən yeni yol üstündə 5 kilometrlik enində zolağın nəzərdə tutulub-tutulmayacağı barədə Bakıdan bir açıqlama verilməyib. Ona görə də Ermənistan tərəfinin iddia etdiyi kimi adı çəkilən Ağamus və Fətəli pəyəkəntlərinin də Rusiya sülhməramlıq qüvvələrinin nəzarət etdiyi zonaya düşüb-düşməyəcəyi hələlik aydın deyil. Laçından yan keçən yeni yolun nə zaman istifadəyə veriləcəyi də rəsmi açıqlanmayıb. Amma Bakıdan rəsmilər sadəcə bildiriblər ki, yol artıq tikilib, hazırdır. İmin 21 noyabrın 10-nda imzalanmış Atəşçəş bəyanatının şərtlərinə görə Azərbaycan Laçın şəhərinin içərisindən kəsən dəhlizə alternativ yol çəkdikdən sonra Ermənistandan Qarağöldəki erməni yaşayış məskənlərinə gidiş-gəliş yeni yola köçürülməli. Laçın şəhəri və ətraf kəndlər isə Azərbaycana qaytarılmalıdır. Ermənistan isə öz tərəfində olan 12 kilometrlik yolun çəkilişində bu günlər də texnika cəlb edib. İrmənəsas mənbələr artıq Sabuq kəndində İrmənlərin köçürülməsinə başlanması, onların ərazini tərk etmələri üçün avqustun sonuna qədər vaxt verilməsi barədə məlumatlar yayılır.